Evsiz qalan daha bir ailə var, ana ilə bala, onlar da vaxtı ilə bir təhər günlərini keçiriblər. İndi isə bu da mümkünsüzləşib. Ailə dramını adam içində görə bilməyənlər Nərgiz Tahirovanın təqdimatında süjeti izləsin. Bugün adam içində kədərli həyat hekayəsi olan gənc qız kömək istədi. Anası ilə çarəsiz halda qalan, səhhətində problem olan Günelə kömək göstərən heç kimi yoxdur. Onun sözlərinə görə həmişə işləyib, anasına baxıb. Ancaq indi o xəstə olduğuna görə işləyib evin kirayəsini ödəyə bilmir. Bu səbəbdən onlar evsiz qala bilərlər. İşləyirdim. Mamama baxırdım, evin pulunu verdim. İndi xəstə olduğuma görə də işləyə bilmirəm, çıxmışam işdən. Ayın 5-nə kimi vaxtımız var, ondan sonra küçədə qalacaq. Baxmayaraq ki, Günelin yaxınları var, onlar qıza kömək göstərə bilmirlər. Zob xəstəsi olan qızın veriliş zamanı halı da pisləşdi. Verilişin gedişi zamanı Günelin köməyinə çatan da oldu. Tənha bir qadın zəng edərək ana ilə qızına sahib çıxmaq istədiyini dilə gətirdi.